Digər dəyərli dostum isə Offsite mağazaları şəbəkəsinin Oyal məktəb ləvazimatları brendidir. Bir məqamı nəzərinizə çatdırmaq istəyirəm ki, Oyal məktəb ləvazimatları istehsal etdiyi hər bir məhsulu xüsusilə laboratoriyalardan keçirilir və keçirdikdən sonra tam ekoloji və gigiyenik cəhətdən sağlamlığımıza heç bir ziyan yetirmədiyi təqdirdə onları artıq satışına icazə verir. Və bu baxımdan Oyalını da nəzərinizə çatdırım ki, təkcə Offsite mağazaları şəbəkəsində deyil, bir çox məktəb ləvazimatlarına aid olan mağazalarda satışında da əldə edə bilərsiniz. Azərbaycanda, Türkiyədə və eyni zamanda Rusiyada və digər xarici ölkələrdə də istehsal olunur və əlbəttə ki, satışına artıq başlanılıb. Təşəkkür edirəm Offsite mağazaları şəbəkəsinin Oyal məktəb ləvazimatları brendinə bizimlə bərabər dəyərli dostlarımızın siyahısında olduğu üçün.